tutulum vaxtında və itkisiz yığımında agroservislərin rolu böyükdür. Astafa rayonunda fəaliyyət göstərən agroservis məhdud məsuliyyətli cəmiyyətdə fermerləri texnika və toxumla, əhalini isə unla təmin edir. 2012-ci ildən istifadəyə verilən Axstafa Agroservis Məhdud Məsuliyyətli Cəmiyyətinin Almaniyadan gətirilən 75 traktor, qoşqu və digər texnikaları var. Müəssisə 15 min hektar sahəyə xidmət göstərmək gücünə malikdir. Agroservisin ixtiyarında 3 mobil servis maşını da var. Bu avtomobillər istənilən yerdə texnikaya xidmət göstərmək üçün kompüter və digər zəruri avadanlıqla təchiz edilib. Agroservis Axstafa və qonşu rayonlarda fəaliyyət göstərən sahibkarlara müqavilə əsasında məhsulunun əkilməsindən, agrotexniki qulluğun göstərilib yığılan məhsulun ambara təhvil verilməsinə qədər bütün xidmətləri göstərmək imkanına malikdir. Bundan əlavə, Axstafa Agroservis Məhdud Məsuliyyətli Cəmiyyəti özünün icarəyə götürdüyü əkin sahələrində kənd təsərrüfatı məhsulları da istehsal edir. Müəssisənin istehsal etdiyi buğdadan yüksək keyfiyyətli un üydülür və əhaliyə satılır. 4 il müddətində Axstafa Agroservis MMC bir sıra nailiyyətlər əldə etmişdir. Belə ki, Respublikanın un təchizatı, taxıl təchizatı öz töhfələrini vermişdir. Bu illəri 2015-2016-cı il əkin ilində Axstafa Agroservis MMC 2729 hektar buğda səpini həyata keçirmişdir. Səpdiyimiz buğdalar yüksək keyfiyyətli buğda toxumundan səpilmişdir və çörək istehsalı və çörək və çörək məhsulları istehsalı tam yararlıdır. Müəssisə 3,5 hektar ərazidə çörək və çörək məhsulları, taxıl emalı və un istehsalı zavodunun inşasına da başlayıb. Nuradın Rızayev, Almənbət Nəbiyev, Günel Qasımova, Xəbərlər.